Əslində Paşinyanın daha əvvəldən olan bəyanatlarından da biz aydın şəkildə görürük ki, Azərbaycanın bu tələbi artıq Ermənistan tərəfindən də qətiyyətli mövqe olaraq qəbul olunub. Sadəcə əsas məsələ onunla bağlıdır ki, konstitusiyaya dəyişiklik referendum yolu ilə həyata keçirilməlidir və Paşinyan bugün arxayın deyil ki, referendum keçilsə əhalinin tam mütləq əksəriyyəti onu dəstəkləyəcək yoxsa yox. Amma hərbi siyasi hakimiyyətdə artıq reallığı qəbul edən və Azərbaycan mövqeyinin heç bir halda dəyişməyəcəyini, Azərbaycanın 44 günlük vətən müharibəsindən sonra yaratdığı reallıqlar fonunda hər hansısa bir formada diplomatik masa arxasında heç bir tərəfdən, nəinki Ermənistandan, Ermənistanı dəstəkləyən heç bir siyasi güclərdən diktə qəbul etməyəcəyini aydın şəkildə başa düşüblər. Digər tərəfdən, sülh müqaviləsinin konstitusiyaya dəyişiklik olmadan imzalanması artıq mənasız bir, hər hansısa bir formada hadisələri məcraya yönləndirə bilər. Çünki sonrakı dövrdə, sonrakı dönəmdə ki, bugünkü hadisələr ona aydın şəkildə proqnoz verməyə icazə verir ki, Ermənistan hakimiyyətində dəyişiklik olduğu halda istənilən məqamda bu yenidən gündəmə gətirilə bilər. Konstitusiya ilə ziddiyyət təşkil edən istənilən sülh müqaviləsi ya da hər hansısa bir qanuni akt qüvvədən düşə bilər. Ona görə də ilkin olaraq konstitusiya dəyişikliyi edilməlidir. Ondan sonra da Ermənistanla olan sülh müddəaları ilə bağlı əldə olunmuş razılıqlar hüquqi sənəd olaraq da imzalana bilər. Bununla bağlı dövlət başımızın kifayət qədər qətiyyətli mövqeyi var. Bütün çıxışlarında, bütün bəyanatlarında, müsahibələrdə kifayət qədər aydın şəkildə bu mesajı verir ki, heç bir halda biz ərazi iddiaları ilə bağlı prinsipial mövqeyimiz, yəni Ermənistan tərəfindən ərazi iddiaları olmayacağı və bununla bağlı hüquqi öhdəliyin götürülməsi ilə bağlı ortaya qoyulan 5 prinsipin əsas iddiaları Ermənistan tərəfindən qəbul olunmasa, sülh müqaviləsi imzalana bilməz. Bu da deməkdir ki, konstitusiyaya dəyişiklik olmadan onsuz sülh müqaviləsinin imzalanması mümkün deyil. Yəni belə görürük ki, həm də Azərbaycanın xüsusilə də yəni rəsmi Bakının israrı üzərindən Ermənistan da buna doğru getməyə başlayıb artıq. Ancaq Ermənistan Ədliyyə Nazirliyindən belə bir açıqlama gəlib ki, xüsusilə bu konsepsiya ilə bağlı ki, konstitusiyadakı dəyişiklik hansı müddəalar üzərindən olacağı hələ dəqiq deyil. Yəni bəlli deyil, ancaq istiqamət olaraq iki istiqaməti var ki, konsepsiya layihəsində idarəetmə forması, dövlət orqanlarının səlahiyyətlərinin əhatə dairəsi ilə bağlı bəndlər ola bilər. Ancaq burada Azərbaycanla bağlı təbii ki, digər əlavə bəndlərin olub-olmayacağı detallar bəlli deyil, yəni vurğulanmayıb. Bəs yaxşı, biz bunun şahidi ola biləcəyikmi? Bu hər zaman olduğu kimi yeni hadisələrin manipulyasiya vasitəsidir. Çünki çox yaxşı bilirlər ki, Azərbaycanla bağlı hər hansısa bir konstruktiv mövqe nümayiş olunanda ya da Azərbaycan tələblərinin icra olunması ilə bağlı Ermənistan tərəfindən müsbət addım atılanda bu daxili auditoriyada kifayət qədər çox xaos və anarxiya yarada bilər. Çünki daxili auditoriyada revanşist əfəal ruhiyyədə olan və onların bu revanşist əfəal ruhiyyəsindən istifadə edən kifayət qədər çox xarici qüvvələr var və bugün Paşinyan administrasiyasına olan təhdidlər hələ tam aradan qalxmayıb. Və bu təhdidlər aradan qalxmadığı müddətcə birbaşa olaraq konstitusiyaya dəyişikliklərdə Azərbaycana, Türkiyəyə qarşı olan iddialardan əl çəkiləcək deyə açıq bəyanatı gözləmək doğru olmaz deyə düşünürəm. Amma arxa pərdədən xüsus konseptual dəyişikliklərlə bağlı əgər müzakirə həyata keçirilirsə ya da komissiya yaradılıbsa, bu o deməkdir ki, Azərbaycanın tələbləri də mütləq olaraq masa üzərindədir.